Gəncə Ağır Cinayətlər Məhkəməsində Tovuz rayonunun Dondar Qurçu kəndində azyaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bugün Gəncə şəhər Nizami rayon məhkəməsinin inzibati binasında hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən prosesdə Nərmin Quliyevanın əmisi Lətif Quliyev şahid qismində ifadə verib. Şahid bildirib ki, Nərmin sonuncu dəfə onların evində olsa da evdən çıxanda onu görməyib. O həmin vaxt yatdığını deyib. Şahidin məhkəmədə verdiyi ifadə ilə istintaq zamanı verdiyi ifadə arasında ziddiyyətlər olduğu üçün əvvəlki ifadəsi elan olunub. Proses dekabrın 22-sində davam etdiriləcək. Xatırladaq ki, 2019-cu ilin noyabrın 19-undan itkin düşən Tovuz rayonunun Dondar Qurçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilərək yandırılan meyiti 2020-ci il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirə salınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Qurçu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çox sayılı şahidlər dindirilib, məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyəvi ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətləri aparılıb. Süleymanov Cinayət Məcəlləsinin 120.2.4, 120.2.9, 144.3 və başqa maddələr ilə təqsirli bilinərək barəsində cinayət işi açılıb. İstintaq orqanı tərəfindən İlkin Süleymanovun barəsində Cinayət Məcəlləsinin 120.2.9 və 145.3-cü maddəsi ilə ittiham elan edilib.